Çünki bununla məşğul olan adam lazımdır. Mən özüm arşım bağlan kimi qoltuğuma vurub gezə bilmərəm ki, iş var, iş var. Bilirsiniz necədir? O mənim işim deyil. Mənim işim işləməkdir ancaq. Onun çatışıdır, başqa reklamadır. Üzü görür, kimsə onunla məşğul olsun, onun da öz qazancı olsun içində. Başı üstüdür, mən onu demirəm. Sırf mənim işlərimi sən realizə edə bilirsin. Belə adamlar da yoxdur. Var qalereyalar, hamısı tanıyam. Çoxsundaj mənə də oxuyub uşaqlar. Hətta şəkildə görülədi, bu taxtadandır o. Şəkildə var da işlərimin bütün şəkilləri var. Deyirəm, bu nə, burada rəng yoxdur. Amma gəlib gözü ilə görəndə, məsələn, gözü, səsən başqa aşı şey nə olur gözünün. Kiçik taxtalar düşmüşdü, amma orada təbii ləkələr var idi. Təbiətdən gəlmə ağacda ləkələr düşmüşdü. Onu mən bənzətdim birini dənizə, birini dağa, məsələn. O təbii ləkələr məni özünə cəlb elədi ki, bunlardan nə isə iş görmək olar. Çox kiçik-kiçik formalar idi hətta. Və ondan sonra yavaş-yavaş başladım. Gördüm alınır bir-iki iş eləyəndə, gördüm alınır. Amma qısa müddətdə bu işlər hasil olmuyor. Çünki bu işləri hasil eləmək üçün əvvələ bu ağacları özüm emal edirəm hamısını. İkinci emaldan sonra onların qurudulması var, onların presdə saxlanması var. Yəni ki, bunlar hamısı iş prosesi sayılır. Artıq böyük hazırlıqdan sonra, məsəl üçün, olur ki, mən bir həftə, 10 gün ancaq taxta emal edirəm, yongarlar çağırıram, hər ağacın öz rənginin yongarını çağırtıb yığıram, sonra işə başlayıram. Çünki bu belə bir işdir ki, bu satılmır heç yerdə ki, mən alım hazır material kimi ondan istifadə edeyim. Burada ancaq özüm bunları hasil edirəm. Əvvəl o 2-3 ildə elə bilin ki, bu əlifba kimi mən baxmayaraq ki, təhsilimdə olub, rəstanlıq təhsilini heykəltaşdı. Amma mən sırf bu işi öyrənməyə belə bir insan yox idi ki, mən ona yaxınlaşım, tələbəlik edeyim, nesə öyrənim, bu işin prosesini öyrənim, texnologiyasını öyrənim. Hətta bunun adını da belə mən bilmirdim ki, bu, mən məşğul olurdu, bilmirdim ki, belə bir sənət növü var. Sonra internetlə əlaqədə oldum, baxdım, gördüm ki, həqiqətən intarsiya belə bir sənət növü var. Bir qoz ağacından, məndə məsəl üçün, mənim palitramda hansı ki yongarlarım var, bir qoz ağacından mən 20 rəng almışam. Onun tünd hissəsi var, açıq hissəsi var. Boza çalanı var, sarıya çalan hissəsi var. Gün düşən tərəfi məsəl üçün ağrıb, kölgədə qalan yeri qaralıb. Onun içində, məsəl üçün, görsən ki, ağaca nə vaxtsa bir dənə mismar çalıblar. Nəyə görə sizə olub da, ya ağacı qorxuzurdular, ki, sən bar gətirməsən, olurdu, qaysı əriyə ağacınıza nə vururdular mismar. Təsəvvür edin, o mismar 20 il qalıb ağacın içində. Pas atıb, o pas yalib ağacın özünə. Onu kesirsən, emal edirsən, oradan bir rənglər çıxır ki, inandırım sənə ki, heç gözləmədiyin şeylər ağacın içindən çıxır. Bəli. Ya özü, məsələn, ləkəli bir taxta da düşübsə əlmə. O özü, haradasa mən görürəm ki, bunda nə eləmək olar? Məsələn, sərt bir ağacdır, sərt formalarla, ləkələrlə. Artıq ucu o mənə yönəldir bir başqa yola ki, mövzu belə olmalı.